근데 뭐 스카 끼야 끼는 일이요. Bəhlin saplıqı, dərman, hər şeyə dərman, yox, qurudu, dəmli içirsən. Hətta belə. Bəhlin tür. Düşmez hatta geçer. Altı kilo bəhliyə, altı kilo peso. Kiloya kilo. Hərəsində bir istəkən peso tökə-tökə git. Bir istəkən peso var, istəkən yarım. Qışdığına görə.
Onsuz da bu kuruydu. Kuruyandan sonra da yuvup geçen sonra dəmini düştü. Bəsdə. İstəşən su. Bəsdir. Nasıl yaxşıdır? Bəsək deyiriz. Ama yumağım. Süreni tutalım. Antara kurusu.
Thank you.
360 U. Yumuşa aldırmış yağ. 150 gram. Kapatma tozu. Vanilya. Bir stekan yarım katı. 150 gram yağ. 6 yumurta. Bir vanil. Bir kapatma. Bir çay kaşığı hərəsindən. 6 yumurta. 2 stekan pesuk. Stekan yarım katı. 150 gram yağ. 3 stekan un. Şimdi biraz da çerdeğe çıkmış. Dəhli kapa. Bu üstüne çeker şişe. Üstünü bezemeye. Evet.
Günah nədir? Kaç kaç qana verəcəm? Nam nam nam. O mə. Atasın. Düşən balıya əm. Tamam. İlka deyib atsın. Al. Aç aç al kızım, aç Dolu, dolu, dolu. O, bunlardan şey verməzsən, qırmızı şeylərdən. Bəhli deyirəm onu. Olsun, durma. Hamısı bəhli ilə. Hamısı içində bəhli var. Ular çünkü. Kesilen yerim yandı. Verir misin ya çay? Güler verir misin ya? Ah, gidiyor. Çay içelim ben sana.